Ay belə hər vaxtınız xeyir, gününüz uğurlu olsun. Hamıya uğurlar arzuluyuram. Yenə də zabitlər parkında bax bu gözəl balalarla gəzintiyə çıxmışdım. Deməli belə, yaxşısızmı? Mən lap əlayam. Uşaqların əhatəsində özümü elə uşaq kimi hiss edirəm. Niyə də olmasın? Uşaqlar bizim sevincimizdir, uşaqlar bizim gələcəyimizdir və gələcəyimizi qopmaq üçün İndidən, bax, elə bunların kiçik yaşlarından onların qayğısına qalmaq hər birimizin işidir. Hətta deyərdim ki, borcudur. Beş gəlin başladı, nə başladı? Yeni komanda və beləliklə də birazdan qızlarla sizi yaxından tanış edəcəm və ilk tanışlığımız da Çınarla olacaq. Əslində, Çınarə də adı qızımızın. Deyir ki, əni yığışdırın, mənə Çınar deyin. Gələr tanış olaraq görə, bəlkə elə hündür boylu bir qızdır, ona görə deyir mənə Çınar deyin. Bunu qoyduq bir kənara. Bu uşaqlara diqqətlə baxın, diqqətlə baxın. Deməli, Odessa kinostudiyasının bir filmi var idi. Mənim uşaqlıq illərimə təsadüf edirdi. Sıra Yeşkin. Sıra Yeşkinləri idi, bəli. Elektronikin macəraları. Tamamilə eynidir elə bir, eyni. Uşaqlardan birinin adı Səiddir. Bu, balaca dostumun da adı ekiz qardaşdır, ekiz tayı. Onun da adı Mikaildir. İndi kameraya yaxşı belə-belə əl eləyim. Çü, eyb yoxdur. Nətiş xalalar indi onları ilə yaxşı fırlatsın ki. Beləliklə, beş gəlin başladı. Beləliklə, istəyirəm sizi yeni komanda ilə tanış edim. Bilirsiniz ki, komandamızda 5 iştirakçı var. İlk iştirakçımız, deyir, boyum Çınar olmasa da adım Çınardı və qrim ustası olduğu üçün deyir ki, ey dörd qız, qrimlənib yanıma gəlməyin, çünki hamınızı ifşa edəcəm. Maraqlı iştirakçıdır, gəlin bir yaxından tanış olaq. Maraqlı olduğu üçün mən də qatıldım bu verilişə. Rəqiblərimə onu demək istəyirəm ki, mən bilirəm ki, mən qazanacam. Mən iddialı danışıram və həmişə iddialı olmuşam. 9 il ailəli olmuşam və bilirəm ki, bütün ev işlərindən hər şeyi bacarıram və bilirəm ki, ona görə də bacaracam. İkinci iştirakçımız Mələkdir. Bilmək olmaz, adı Mələk ola bilər. Bəlkə də qəlbində bir iblis yaşayır. Onu da söyləmək çətindir. Çünki yaxından tanıyandan sonra biləcəyik ki, mələkdir, yoxsa yox. Baxaq. Verilişi bəyəndiyim üçün, həvəsli olduğum üçün qatıldım bu verilişə. Rəqiblərimə demək istəyirdim ki, birinci mən olacam və düşünürəm ki, qızların içində ən güclüsü mənəm. Ona görə də birinci olacam. Vaaay! Bu xanım çox iddialıdır, çox əsəbidir və həmişə də gərgindir. Güneydir. Özü deyir, mən Güneyəm. İndi ardını eşidək. Müsahibəsinə baxın, biləcəksiniz ki, Güney kimdir? ATV-də bu verilişi görəndə ilk dəfə, yəni belə deyim, deyirdim ki, bu nədir, yəni heç kim bunu bacarmır, belə ora-bura. Getdikcə mənə maraq daha da artdı. Hər gün üçün verilişi izləməyə başladım. Sonra qərara gəldim ki, mən də bu verilişə qatılım. Və hal-hazırda qatıldığım qızlarla bir yerdə, yəni baxıram ki, heç birini, yəni özümə güvəndiyimə görə heç bir qızı özümə rəqib görmürəm. Həm cəhdlikdə, həm əl işlərimdə. Və onlar səhv etməmsə subaydılar, mən evli olduğuma görə, ev işlərini daha çox bildiyimə görə düşünürəm ki, bu verilişin qalibi mən olacaq. Bu qızımız limon yeməkdən limon kimi üz gözünü turşudub. Astaradan olan Səidə çox sakit görünür. Deyir, mənim təbiətim belədir. Bizim də təbiətimiz budur. Baxaq da. Çox pozitiv bir verilişdir. Yəni, özüm də burada iştirak etdikdən sonra, buradakı ortamı görəndən sonra həqiqətən də çox pozitiv bir veriliş olduğunun fərqinə vardım.
Rəqiblərimə demək istəyirəm ki, yəni hələ oyun bitməyib, oyun təzə başlayıb. Sona qədər mübarizə aparacağam yeməklərimlə, iş fəaliyyətimlə. Çalışacağam ki, birinci yerin qalibi özüm olum. Deyəsə, bu xanım yeməyi çox sevir. Topbuş qızımızdır. Dəyirman qrupunun yaxşı bir mahnısı var idi. Topbuş qızlar, ağları qaralar, bam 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 dam dararam. Aygün də adı. Bilmirəm indi ay çıxanda necə olur, gün batanda necə olur. Hər halda özünə görə xarakteri var. İnanmırsınız? Baxın. Mən də özümü sınamaq istədim və bu yarışmada qalib olsam da, olmasam da ümid edirəm ki, hər şey yaxşı olacaq və ən çox da əyləncə üçün qatılmışam. Çox əyləncəli bir verilişdir, bir proqramdır. Ən çox sevdiyim, yəni ki, qızlardır, qızlarla qatılmışıq. Qalib olsaq da, olmasaq da hər kəsə uğurlar diləyirəm. Belə rəqibim yoxdur hələ ki. Amma onu demək istəyirəm ki, çalışacağım ki, birinci olam. Nə bilim, haradadır. Gözləyirəm də, gözləyirəm, gəlib çıxmır. Başımı belə tutmayır, başını nə tutmursan belə. Nə bilim, haradadır. Mamet dayı soruşur ki, nə olub ay Mətanət, belə əsəbisən? Deyirəm, başım ağrıyır da, başım ağrıyır. Ay Mamet dayı, bu qızların əlindən başım şişib. İndi gözləyirəm ki, ilk iştirakçı gəlsin və tanış olum. Yaxşı ki, hava xoşdur. Hə, Mamet dayı? Salam, Mətanət xanım. Salam. Necə siz, gözəl xanım? Ay, Çınar. Çınar. Ooo, gəl əyləş, gəl, gəl, gəl. Gəl, gəl, Mamet dayı zəhərdən səni gözləyir. Əyləş. Beləliklə, ilk iştirakçımız Çınar. Mən dedim, indi bax, belə bir Çınar boylu bir xanım gələcək. Əslində, mənə çox xoş oldu. Çınar, ilk iştirakçımız. Və bugün 4 qıza, qaynana, məni çıxmaq şərti ilə mən olsa evyəsi kimi sənin yanında olacam. Əslində, qonaqlıq vermək böyük bir məsuliyyətdir və xüsusən də yarış bu ondan da, belə deyək də, 5 qat məsuliyyətdir. Hazırsan mı buna? Bəli, mən hazıram. 5 gəlin yox, 5 qadının işini görərəm, mən deyərdim. Hopa, nə gözəl ismarış, 5 gəlin yox, 5 qadının, hətta 5 kişinin işini görmək gücündədir bizim Çınar. Çınar ümumiyyətlə özü çox güclü bir, kökü güclü, möhkəm olan bir ağacdır. Deyir, bir mahnı var, Ədalət Şükürova mahnısı. Qoca Çınar. Qoca Çınar, bilirdi qoca Çınar. Bilirdi mənim sirrimi. İndi bilmirəm ki, bizim Çınarın mətbəx sirri nədən ibarətdir, amma hər halda Çınar gilə birazdan gedəcək. Amma bizim bilirsən ki, Bulmart'a getməyimiz lazımdır. Düz elə bax burada, Zabitlər Parkının yanında Bulmart yerləşir. Və nə deyirsən, gedək Bulmart'a bazarlığımıza. Mamet dayı ilə sağ olun, gedək. Sağ ol, Mamet dayı. Xoş gördük, xoş sağ olun. Gəldik, biz beləliklə Bulmart'dayıq. Çınar, necəsən? Görsün, nə gözəl. Əslində, qızımızın adı Çınarədir. Deyir dostlarım, ümumiyyətlə, məni deyir tanıyan insanlar həmişə Çınar deyir mənə. Arzulurdun ki, Çınar boyda boyun olsun, eləmi Çınar kimi? İnsanın ürəyi Çınar olsun, geniş qəlbli olsun. Bəli, Çınar çox istedadlı bir xanımdır. Qrim, ərdən deyirlərim, mən qrim ustasıyam və mən də sorğu-sual etdim ki, necə qədər ki, kino qrimi var, nə bilim, teatr qrimi var, bütün bunların hamısı ayrı-ayrılıqda. Biri var ki, efir qrimi. Sən demə, qızımız peşəkar kino qrimi üzrə, belə deyək də, mütəxəssisdir, onun qrim etdiyi sifətləri, nə bilim, qol, yaralar hamısını göstərəcəyi çox maraqlıdır və bir gün biz Çınardan xayiş edəcəyi, elə mənim üzərimdə nəsə bir şey eləsin, hə? Mütləq şəkildə, çox xoşuma gəldi. Həvəslə. Çınar, bir daha biz tamaşaçılara bildirək ki, bugün bizim ilk qonaqlığımız, deməli, Çınar gildə olduğundan Çınar şorbası yiyəcəyik, eləmi? Tərəvəzli çorba eləyəcəyik. Adı qoyuq Çınar şorbası. Tərəvəzli Çınar şorbası. Adını qoyuq Çınar şorbası. Bir də göbələk salatı olacaq. Bəli, göbələk salatı.
Ümumiyyətlə, qızların, keçən dəfə bu məsələyə biz riayət etmədik, boş-boşuna bıraxdıq qızlarımızı, amma yox, bu dəfə vaxta tam şəkildə riayət edəcəyik. Ümumilikdə, bazarlığın da daxil olmaqla, biş, düş, qonaqlığın düzdür, yol bu nəzərə alınır. Ümumilikdə nə vaxt start-stop verildi, bil ki, sənin vaxtından gedir. Deməli, 2 saat yarım vaxtın var. Anlada bildim, nəsə sualın var? Anladım. Qalır sənin sadəcə bazarlığın. Elə isə zəmbilini götür, zəmbiliniz həmişə getsən qızım. Dolu olsun, beləliklə biz Bolmarkdayıq. Bolmarkda boş zəmbillə çıxmaq mümkün deyil ha. İstəyirsən ki, bir dənə nəsə alasan, heç nə, zəmbili doldurub gedirsən. Çünki burada hər bir şey var. Ürəyiniz istəyən nə istəyirsiniz var. Beləliklə, verilişimizin baş sponsoru Patron Günəbaxan Tumları bizim evdən mebel. Xatırlayırsınız ki, cümə günü artıq getdi bizim Arzugilə. Ay, mənim Arzu qızım, Arzunun arzuladığı bir mebel ona təqdim olunacaq. Və Aygün də 2-ci yerin qalibi oldu. Təbrik edirəm qızlarımıza və bu həftəyə biz yeni 5 qızla başladıq. İlk qonaqlığımız bugün Çinar Gildədir. Beləliklə, Çinar, vaxt getdi. 3 dənə ondan verin, 3 dənə. Bir də kartoşka verin, 3 dənə. Sonra göy göyərtidən verin, 1 dəstə kişmiş verin, bir də çürük verin. Qoz hardan götürə bilərəm? Qoz qabaqdan solda başladı. Qoy tərəvəzlər qutarım indi. Göbələk verin də salat üçün. Bir basqa. Hə, göbələk verin. Salat üçün olsun. Dəqiqə, 16:58, 17 dəqiqə çox vaxt getdi, 17 dəqiqə. Çinar, 17 dəqiqən getdiyib, bizim qızlar bazarlığa cəmi 5-6 dəqiqədən artıq eləmir. 17 dəqiqə, bax ki, sənin artıq, belə deyək də, üstünə donuş gəlsən, yarım saatin getdi, qalır 2 saatin o yan bu yanla. Yəni, biraz cəld işdə, yaxşı? Ay, sağ ol. Mən bilirəm ki, qrim işi sakitliyi, yavaş-yavaş işi sevir, səliqəliliyi sevir. Ona görə də elə bilib ki, qrim eləyir də bu ərzaqları. Necəsən, qızım? Ha. Yaxşı olacaq. Aha, hər bir şey aldın? Bəli, hər şey aldın. Bu da almışam? Yox, bu mənimdir. Deyən görürüm də. Hə, onda başla. Göbələk və qoz. Göbələk özü kalorili bir, belə deyək də, yeməkdir, göbələkli yemək. Üstündə də qoz, heç nə, təzyiqim 280-ə qalxmasa yaxşıdır. Bilişik ola. Limit 30 manatdır aşmadı, amma vaxt etibarilə çox vaxt sərf etdim alış-verişə. Ona görə 17 dəqiqəni nəzərində saxla. Beləliklə, biz bazarlığımızı bolmaqdan edib yollanırıq Çinargilə. Gedək görək, Çinar bizi ümumiyyətlə nə ilə tanış edəcək, evdə necə olacaq, necə bizi qarşılayacaq, qonaqlığımız necə keçəcək gözəl. Sən deyirsən gözəl, görək indi o 4 gözəl sənin dediklərini təsdiq edəcək ya yox. Bugün nə başlayırıq 5 gəlində? Yeni ab-hava, yeni komanda. Diqqətli olun, getdik.
bolluq olsun deyib bazarlığınızı ilə Bolmart'dan edin. Mən deyərdim ki, yolunuzu Saray qəsəbəsində yerləşən Bolmart'dan salın. Biz Bolmart'dan gəldik, indi keçirik, vaxtımızı dondurmuşduq, 17 dəqiqə qızımızın bazarlığı və yerdə qalır 2 saat 13 dəqiqə, yəni 2 saat yarım biz qızlara vaxt veririk. O vaxt ərzində bütün hər bir şeyi çatdırmalıdır. Məsələn, çatdırmadın. Maşallah deyirəm, bizim tarlanın boş bankaları yeyib oturublar, heç nə. Getdik. Bugün ilk qonaqlığımız bizim Çınargildədir. Qoca Çınar bilirdi, qoca Çınar bilirdi, nah, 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 nah. İç daxil ol. Biz buradayıq, mətbəxtəyik. İndi donmuş saatımızı artıq isti suya altına qoyub, onu əridəcək. Yəni, vaxt bu mətbəxtdən davam edəcək. Beləliklə, bu həftə yeni komanda ilə sizi tanış edirik. İlk iştirakçımız, ilk qonaqlıq verən və ilk elə canını qurtaran iştirakçımız bu Çınardır. Çınar qrim ustasıdır. Biraz sonra biz Çınar haqda daha ətraflı məlumat əldə edəcəyik. Yəni, qızımızı yaxından tanıyacaq. Kimdir, nədir, necədir, hardadır, kimi qrim edib, kimi qrim etmək istəyərdir. Bəlkə arzusu hansısa Hollywood aktyoru və yaxud aktrisası ilə çalışmaqdır. Niyə də olmasın? Biz artıq belə deyək də, bir balaca saçıvı da yığdın qəşəng mətbəxin içərisində, amma masanı hələ boşaltmamışsa, nəyə necə eləyəcəksin? Çünki göyərti təmizlənməlidir, burada qəşəng-qəşəng göbələyi təmizlənməlidir. Mən də səninlə yaxından tanış olmaq istəyirəm, onda başlayaq. Amma saatımızı da göstərək, çünki vaxtımız 17-ci dəqiqədə dondurulmuşdur. Yəni 2 dəqiqədə üstünə gəlsə 17-ci dəqiqə olacaq. Beləliklə, vaxtından gedir. Beləliklə, bizim qızımızın soyadı necədir, Çınar? Talıbova. Talıbova, aha, Çınar Talıbova 29 yaşı var, ailəli olub, həyat yoldaşından ayrılmışsan, neçə il əvvəl? Söhbətlərə girmək istəməzdim. Deyirəm, neçə il əvvəl ayrılmışsan, nə fərqi var, 3 il, 5 il, 10 il? Yeni ayrılmışam. Aha, yeni ayrılmışsan, keçmiş olsun. İki evladım var, qızdır, oğlandır? Qız, oğlan. Ay, qız da var, oğlan da var. Lap yaxşı, lap yaxşı. Oho! 9 il qaynanaya, qaynataya qulluq edib. Mənə qulluq eləyən gəlinir, mən niyə evdən uzaqlaşdırım ki? Vay! Sən işləməmisən, yoxsa sırf onların qulluğunda dayımsan, qaynanaya, qaynataya baxmışsan, necə olub? Yaxşı gəlin olmuşam, əsas odur. Yaxşı gəlin olmuşsan. Belə, bunu qoyuruq kənara və başlayırıq qızımızla əl işinə baxmağa. Artıq qoydun onu yağı, eləmi? Mən də geri gəlmişkən, birazdan indi qəşəng, super freşdən. Soban işləyirmi yaxşı? Bəli. Hə, sobaya indi qəşəngcə super freş. Əslində qoydurum, onu götürüm danışa-danışa. İndi uşaqlara kim baxır? Yaşlarını deyərdim mənə qızım. Uşaqların yaşına. Anam baxır evdə. Evdə ana baxır, yazıq ana. Yazıq ana. Ana uşaqları böyür, sonra da uşağın uşağına bax. Yazıq ana. Bilirsiniz, bizim qızlar çoxu ailəli gəlir bizə qızlar. Çünki bizim verilişdə artıq icazə var, buna əvvəl icazə verilmirdi. Deyirik, sırf xanım qızlar, subay qızlar. Amma indi niyə də olmasın? Bizim qızımız deyir ki, 5 kişinin işini görərəm. Nəinki 5 xanımın, 5 qızın. Yəni, hiss olundu onun soğan doğramağından hiss olundu ki, qızımız evdar qızdır. Nəyə demək istəyirəm? Onu demək istəyirəm ki, ailə quranda insan bilmir. Və heç kim də heç kimi qınamasın. Bax, bu qınaq obyekti, qadasın alın möcüzənin. Bu qınaq deyirəm ki, həyatımızda da möcüzələr çox olardı, nəmi? Hə?
Bəli. Qınaq obyekti bu dəhşət bir şeydir də. Mən heç vaxt arzulamaram ki, kimsə ona tuş gəlsin. Kənardan kimsə kimisə mühakimə edə bilər. Asandan mı ailənin içini bilmirik ki, nələr baş verir. Bax bu səbəbdən mən bunu burada elə qəşəncə yerləşdirəcəm. Mayonezi biz qoya bilərik o tərəfə, bu bir dəqiqə bizə lazım deyil, əlimdə batdı. Sən özün harada təhsil almışsan, kimisə yanında oxumusan mı, yoxsa sırf məktəb? Qrimləri, mən düzdür, çox həvəsli, o əvvəllər salonda işləmişəm. Gözəlik salonunda, aha. Türk ustalarından dərs almışam, makyaj eləmə, aha, make-up eləyirdin, sonra? Sonradan məndə belə bir həvəs yarandı, da eləyirdim belə şeylər. Kimdənsə öyrəndin, kimisə yanında dayandın o? Heç kimdən öyrənmədim. Özüm. Özüm elə bilirdim. Mənə maraqlıdır Çınar, hansı bax, aktyorlar, laf, öz aktyorlarımız və yaxud da xarici Hollywood aktyorlarından kimlə daha çox istəyərdin işləmək və həmin o insanı qrim etmək, filmə, seriala hazırlamaq? Kimi istəyərdin? Arzundan keçib, ürəyindən keçib, arzulamışsan belə şey? Ümumiyyətlə, istəyərdim ki, xaricdə işləyim. Xaricdə işləyəsən. Bəli. Xaricdə işləmək üçün artıq sənin bu sahədə çox güclü təhsilin çox olmalıdır. Bəli. Yəni, artıq ona aktrisaya ki baxanda sənə deməlidir, rejissor ki, mən bu aktrisanı 2 yaşında görmək istəyirəm. Nə bilim, 12 yaşında görmək istəyirəm. Artıq qrim ustaları əzbər bilir ki, o xanımın sifətində nələr edəcəklər. Bunun üçün böyük bir təhsil lazımdır. Ümumiyyətlə, xarici aktyorları tanıyırsan? Hansısa? Belə tanıyıram və yaxşı, çox baş qoşmuram, əsas yadımdan çıxır belə. Adlarını bilirsən, adlarım heç olmasa? Bilmirsən, yox, unudursan. Ən çox yəqin ki, Türk seriallarında istəyərdin ki, çalışasan. Hə? Ən çox baxdığın serial? Mən öz ustam, mən yan dərs aldığım usta Aygün Ay. Doğrudan çox gözəl, mükəmməl bir Aygün Ay. Aha. Bilmiyordu. Burada yaşayır, Bakıda? Türkiyədə yaşayır. O, Türkiyədə Kara Sevdanı, bir çox serialların qrim ustasıdır. Orada akademiyası var. Mən ondan sertifikat da almışam. Aa, Kara Sevda, bu, qara günə qoydu bizi. Qara günə qoydu, axırdakı işini alamaq gəldi. Çox gözəl insandır. Olsun, olsun. Əslində yaxşıdır, yaxşıdır. Deməli belə, həmin o 4 qız kim olacaq, püşk atacaq. Hamını seçə bilmərik ki. Qızımızı kim seçiləcəksə, mən heç öbürsə qızları tanımıram. Bugün belə ilk dəfədir mən Çınarla tanış oldum. 4 qızla da burada tanış olacaq. Həmçinin Elmira xanım, biz görməmişik qızları. Və Çınar, elə burada püşk atacam. O 4 qızdan kim düşəcək bizim Çınarın tılovuna? Hə. Ki 90 yaşında qadın eləyəcəksən onu, eləmi? Bəli. Ay, süper. Mən sənə bir şey deyim. Qəşəng iş görsən, sən elə orada o əl işinə görə Elmira xanımdan yaylıq qazanacaqsın. Hə. Çünki bizim belə bir qızımız var idi, rəqqasə qızımız Mehbarə, burdan salamıram Mehbarəni. Mehbarə çox gözəl, yəni məktəbini bitirib, yəni peşəkar rəqqasədir, gözəl bir rəqs təqdim etdi. Elmira xanım da onu izlədi və durdu getdi, bir dənə onun o rəqsinə görə qəşək bir yaylıq bağışladı. O da qəbdə astı lövfədən. Yəni insan tək bu işə yox, digər işə də qiymət verməyi bacarmalıdır. Ümumiyyətlə, bir-birimizə dəstək olmağı bacaraq. Niyə də olmasın, qızımızın əl qabiliyyəti gözəldir. O əl qabiliyyəti gözəldir. İndi görək, bu əl qabiliyyəti necə olacaq? Amma mənim və Super Fresh-in əlinin qabiliyyətinə heç kim çata bilməz. Elə isə, başlayaq. Səsin var, oxumağı sevirsən. Nə sevirsən oxumağı? Mən ümumiyyətlə, musiqi çay ailəsində böyüyüb boya başa çatmışam. Qız əməlli başdı. Atam müğənni, abacım müğənni. Atam müğənni, tanınmış müğənnidir. Allah rəhmət eləsin. Muğan müəllim olub. Harada dərs deyib? Müngəçevirdə yaşamışıq, biz orada dərs deyib. Sonra köçmüşük bura. Onda sənin bir oxu bizə bir görək də. Nə oxuyun o cür sənin? Nə gözəl musiqiçi ailəsində dünyaya gözəl. Ona görə sən istedadlısa görsən. İncəsənətin bir qoludur da sənin bu çalışdığın iş. Bir şey oxu bizə. Bax, sən oxuyu oxuya, mən də onu aparım. Bir qəşən bir şey oxu. Öldürəm, baxı, mən də oynayım, oxuyum, heç nə. Amma belə yavaş-yavaş olmasın da mən. Belə qəşək-qəşək. Qarabağın maralını oxuyum da, Qarabağlıyam. Oxu.
Getdik. Mən qurbanam gözlərə. Barararanam. Şirin şirin sözlərə. Bir qonaq gəl bizlərə. Qarabağın maralı. O günə qurban kəsərəm. Gəlməsən səndən küsərəm. Biraz həyəcan var. Səsini zil götürdü. Qarabağın maralı. Mən gedim bunu qoyum sobamıza maralı. Belə, bizim qızımız işini davam etdirsin. Çox qəşəng burada soğanımız qovrulur. Qəşəng-qəşəng soğanımızı qovurur qızımız. Hə. Göbələk salatımız da var. Hələ göbələyimiz də var. Hə, nə olar? Olsun da, olsun. Dadına tamına yaxşı bax. Çünki bu duz məsələsi var, ha. Üç ildir mənim qulaqlarımdan da duz çıxır. Biri deyir şiddi, biri deyir kəmdi, biri deyir qır duzlu, biri deyir heç duzlu deyil. Ona görə də bugün duzlu məzəli qonaqlığı qaçırmayın. Beş gəlindəsiz. Azad Azərbaycanda. İri dənəli günə baxan tumları. Əlbəttə söhbət patrondan gedir. Artıq iri dənəli ağ günə baxan tumları da digər tumlardan fərqlənir. İri dənəli ağ günə baxan tumlarının daxilində dəniz duzlarını hiss etmək mümkündür. Patron. Bizim ev Maybel şəhərinə xoş gəlmisiniz. Bax, burada nələr var? İndi eşidəcəksiniz. Almanya, İtalya, Malaziya və yerli istehsal olan bütün növ mebelləri faizsiz kredit və tək şəxsiyyət vəsiqəsi ilə əldə edə bilərsiniz. Beləliklə, evinizi bizim evlə bəzəyin. Verilişimizin ləzzətli sponsoru Super Fresh məhsullarıdır. Ləziz tepsi, mini böyrəkləri, pendirli, ispanaqlı pendirli, kartoflu pendirli, bundan başqa. Milföy, qatqatlı yağlı xəmiri, xüsusi xəmirli klasik və kərə yağlı qatqatlısından çox ləzzətli xəmir yeməkləri və şirniyyat hazırlamaqla qürur duyacaq süfrələr təqdim edə bilərsiniz. Ev yeməyi dadında, kimin hazırladığı da aramızda. Xoş olsun. Boğazımızı iltihabdan qoruyur, bakteriyalardan təmizləyir və boğaz nahiyəmizdə olan bütün mənfi prosedurları aradan qaldırır. Söhbət 5 ulduzlu arabirdən gedir, hansı ki qarqara formasında və sprey formasında sizə təqdim olunur. Həmişə saxlanın. Mətbəxini yeniləmək istəyən xanımlara Karaca'dan möhtəşəm hədiyəli kampaniya. İndi siz mətbəxiniz üçün seçdiyiniz hər 400 manatlıq alış-verişə Karaca'dan mikser, blender və ya doğrayıcı, 800 manatlıq alış-verişə şirə çəkən, 1500 manatlıq alış-verişə mətbəx robotu qazanacaqsınız. Karaca, paylaşacağımız çox şey var. Verilişimizin baş sponsoru Patron günə baxan tumlarıdır. Tum sevirsən? Çox. Onda da bunu sənə bağışlayıram. Çox sağ ol. Bu daha yaxşıdır. Çünki ağ tum bəzən olur ki, insanı seçim edir də. Qara tumu da sevir, ağ tumu da. Bu da yeni bir üsuludur. 4D formatında, yaşıl, bax bu cür qablaşdırmada dəniz duzu dadı daxilində. Və Patron tumlarının özəlliyi belə sirri vardır. 3 ay müddətindədir saxlama müddəti. 3 aydan sonra, yəni vaxtı itdi, bitdi. Bizdə ümumiyyətlə adətdir də. Gedirik, deyirik ki, filan şey istəyirik. Aldıq, gətirdik.
evə gələndə baxırıq ki, bir baxaq görüm bunu saxlama müddəti nə qədərdir? Bax, bunu saxlama müddəti bitib ki, dur, get qaytar bunu mağazaya. Yəni, yerində baxmaq lazımdır. Ona görə qeyd edirəm ki, bəzən elə şeylər olur ki, nə bilim, piçinyadır, şirniyyatdır, xüsusi qablaşdırmada heç baxmırıq. İllərlə qalır, illərlə dünyasında qala bilməz. Baxın, 3 ay müddəti var. Bax, indi bu aprel ayına qədərdir də, aprel ayına qədərdir. Yanvar ayında buraxılıb, qablaşdırılıb, düz aprel ayına qədər. Bunu mayda, iyunda yəni alıb istifadə etsən, tamı dadı dəyişəcək. Yəni, bilin ki, artıq köhnədir. Tələb edin də, hüquqlarınızı bilin. Təşəkkür edirik patrona. Patron indi qonaqları o qədər gözəl qarşılamalıdır ki, hamımız razı qalıq. Yaxşı, görsək, lap yaxşıdır, qonşuları da yığarıq, bıraqdı, biraz əyləncəli olsun. Masamı başda bəzəməyə. Mən şam zat da istəyərdim, romantik olsun əslində. Romantik. Güllər, zatlar, belə bir şey. Olsun deyəndə ki, olmayacaq. Olmayacaq, gecikdim ona görə. Duraq çıxaq gedək, yoxsa necə məsləhət görürsün? Gecikdim, prosta ala bilmədim. Niyə? Bugün Bolmarta daxil olmuşduq, deyərdim, mən kömək eləyərdim. Deyərdim, mən sən, tələsirdin, 17 dəqiqəyə bazarlıq eləmişsəni. Yəqin ilk, belə deyək də, iştirakçısan deyə bəlkə də həyəcanlanırsan. İki dənə də salfet bura qoy. Dörd qızlar, mən və Elmira xanım. Bugün Əlçinan xanımın evində qonaq olacaq. Bildiyimə görə yay şorbası və göbələk salatı hazırlayıb. Mən kirimcə daha başqa bir yeməklər olsaydı daha yaxşı olardı. Göbələk salatı heç vaxt yeməmişəm, ilk dəfədir yiyəcəm, dadına baxacam. Yay şorbası, məncə fikrimcə, mən fikrimcə başqa yeməklər olsaydı daha yaxşı olardı. Səncə, bugünkü yeməklərindən razı qalacaqlar, bizə niyə deyirəm? Çünki adətən biz alışmışıq ki, belə də, ana yemək, ana yemək, biraz belə ağır olsun. Səncə, şorbadır, səncə, mız qoymazlar. İkinci də salatdır. Məncə qoymazdır, çox qəşən çıxadır. Ay, bax, kimiz ayranı atışlayır? Yox, datda olur mənim yeməklərim. Patşaqlar yeyir. Əlim datdadır, doğrudan da. Nə olar, patşaqlar yeyir, o vaxt nağıllarda var idi, patşaqlar. Özünüzdə görəcəksiniz. O vaxt nağıllarda deyirdilər, patşaqlar yeyir. Nə bilir? Yay şorbası, yəni fəsil qış mövsümüdür. Burada yay şorbasının olması nə qədər düzgündür, onu tam bilmədim. Çinar xanımın yemək menüsundan əlavə, yəni onun biz tərəflərdə əsasən qonağın gülərüz qarşılanmasına daha çox önəm verilir yemək menüsü ilə bərabər. Yəni istərdim ki, o bizi gülərüzlə qarşılasın. Deməli, biz şorba yiyəcəyik, tərəvəzli şorba. İçində kiftələr var, tərəvəzli. Sonra nədir? Döymə ətdir də. Başa düşdüm, sən ona nəsə düyü, verməşil qatdın, yoxsa necə? Xeyr, o döymə ətdir, verməşilin yerinə elə onu qatmışam. Belə qıymə kimi olur? Qıymə kimi, bəli. Dağınıq. Yaxşı, bəs onun suyu, adətən düyü, verməşil atanda onun həlimi çıxır. Biraz bilirsən ki, bir şey içdin, nəsə datdı, o necə olacaq? Bunda göyərtisi, vitamini. Tərəvəz məhsulları çoxdur ona görə. Nə bilim, boxuqdur. Mən əslində ilk dəfədir ki, elə bir şey dadacam. Olsun. Və göbələk salatın necədir? Göbələk salatı qızardılmışdır. Göbələk qızardılmış, hər şeyi qızartmışam. Hər şey deyəndə nə? Soğan? Soğandı qızartmışam. Sonra üstünə... Toyuğun filesini də ayırmışam. Toyuğun filesini də əlavə etdin. Əlavə eləmişəm. Sonra da mayonez, axırda indi soysun. Mayonezlə qoz olacaq. Mayonezlə qoz? Bəli. Yay şorbası, yəni üşüdüyümüzə görə bu yayda olmalıdır. Yəni yay şorbasının içində məncə tərəvəzlər falan olur, yay-ay bir şey olur. Yəni qış olduğuna görə məncə bir qonaq üçün yay şorbası, ümumiyyətlə qonağa qarşısına yay şorbası və ya şorba olaraq ümumiyyətlə mən düşünmürəm. Ət olacaq, səhv etmirəm seçində. Mən ət yeməyindən biraz uzaq olduğuma görə yəni sevmirəm, bilmirəm, yəni fikirlərimi bildirəcəm. Göbələk salatı hazırlayıb. Göbələk salatı mən göbələk sevirəm. Yəni qışda bilmirəm necə hazırlayıb. İnşallah ki, yaxşı olar. Qarşılamağını falan süfrə dizaynı. Maraqlıdır mənim üçün. İlk gündür. Həyəcanlıyam özümdə.
masam hazırdır. Görürəm salatım. Super freshdən börəyimiz də bişdi, keçir xış-xışlı, çıx-çıxlı. Xırt-xırtlı, çox sevirəm onu. Şorban da yəqin ki, isti verərsən, ilıq vermə, çünki o ilıq olmaz. İndi qızlar gələcək. Mən əslində yeni komandanı tanımıram, elə Çınarla da burada tanış olduq, yəni səhər verilişimiz elə başlayanda. Görək, dörd xanım kimdir, nədir, nəkçidirlər, neyin illər, nə iş görürlər. Baxaq da, baxaq, rəqiblərin gələcək. Gəlsinlər, gəlsinlər. Tanış olacaq. Bax, ilk dəfədir görürəm bu gözəl xanımları. Yəqin ki, tanıyırsınız bu xanımı. Tanıyırsınız, yoxsa burada tanış olacaqsınız indi? Adı Çınardır. Boy Çınar olmasa da özü Çınardır. Ürək Çınardır. Sizin adınızı bilək qızım? Mələk. Mələk. Aha. Aygün. Aygün, yadımızda saxlayaq. Mələk, Aygün. Güney. Güney. Yı. Yı, Güney. Güney. Güzəl addır. Deməli, deməyin özünüz, Mələk, Aygün, Güney. Səydə. Səydə, Səydə bizdə olub. Mələk də olub bizdə, Aygün qızımız da olub. Elə keçən cümə günü yola saldıq onu təmtəraqlı, sağ əli sərin başı və ikinci yerin qalib oldu. Beləliklə, qızlar, xoş gəlmişsiniz. Necəsiniz? Yaxşı, xoş gəlmişsiniz. Yaxşı olun, yaxşı olun. Beş gəlinin yeni komandası. Yaxşı qarşıladı, həyəcanlı idi, onu da başa düşürük. Amma ki, biraz stolu zəif idi, süfrə bəzəyi, stakanlarda məsəmləkə var idi, biraz salfetka yönləmsiz idi, belə deyim. Boşqabların ölçüsü balaca idi, məsələn, alt boşqab çox balaca idi salat üçün. Belə, birazdan indi bizim yeməklərimiz təqdim olunacaq, artıq salat. Menüda bilirsiniz də qızlar nə var? Şorba yiyirsiniz, yəni rus dilində desə sup, yəni şorba yiyirsiniz. Güney belə elədi, mən nə deyir, şorba yiyənə oxşuyuram, görmürsünüz necə arıqam, aynən ağam, deyir, belə şorba yiyənə görünə oxşuyuram. Çox soyuq idi, süfrə özümə elə bir ki, aradasa restoranda falan hiss eləyirdim. Yəni, çox evdə heç mən elə özüm elə oturanda yoldaşımdan falan, yəni daha belə içdən hazırlayıram da, amma çox soyuq idi. Bizdə yaxşı yiyən qızımız, bax, məsəl üçün, Aygünə baxıram, iştaham açılır. Vitamin C-di başdan ayağa qız. Hə, yeməklə aran yaxşıdır, deyəsən. Qudusun olaraq, bu öz adamımdır. Sən Zəydə? Belə də orta. Orta, bəs sən qızım? Seçim eləyirəm belə yeməklə. Seçim, menyunu xayiş edirəm, gətirin. Seçim, siz gedin, xayiş edirəm. Qurbanınızı yaxşı-yaxşı bir qəşən-qəşən qızdırın. Menyunu da gətirin, biz seçək nə yiyəcəyik bugün. İndi dərhal keçirik masaya. Necədir masanın bəzənişi, nə çatır, nə çatmır? Bir fikrinizi bildirin, çünki onun elədiyi səhvləri siz öz masanızda təkrarlamayasınız. Mən məsələn deyərdim ki, bu salfetkaları qəşək formayla, səliqə ilə. Bu artıq zövqünə bıraxaq da. Səliqə ilə eləyə bilərdi. Daha sonra qızlar, çəngərin bıçağın düz... Yeri yanlışdır. Yeri yanlışdır. Düzəldə bilərsən mi? Yəni, sağ tərəfdə olmalıydı. Düzəl. Olsa daha yaxşı olar. Aha, aha. Belə. Sonra? Sonra məncə elə süfrələrdə olur ki, məsələn, şirələr ortada da qoyulur. Amma qıraqda qoyulması da yaxşıdır, səliqəli görsənir. Səliqəli görünür. Amma məncə ortada olsaydı daha yaxşı olardı. Qarşılanması xoş idi, amma biraz həyəcanlı olduğuna görə bunu təbii ki, anlamaq olar. Normal qarşıladı, yəni ki, hələ ki, hər şey normal idi, amma süfrəyə gələndə bir-iki səhvləri oldu. Onu da ki, hamımız dedik, ona görə ümid edirəm, bir də bu səhvlər olmaz. Yəqin onu şorbanı, yəni ki, qabını qoymaq üçün saxlayıb. Şorba qabında gətirəcək, o biraz mani ola bilər hər halda. Başqa nə? Onun belə bəzənməsi normaldır. Normaldır, normal. Bəs sən səhvdə qızım? Normaldır, yəni. Normal süfrə bəzənməsi. Çınar xanımın qarşılamağı çox normal idi, çox qonaqpərvər kimi qarşıladı. Süfrəyə bəzənməyi də normal idi, yəni orta. Çox da, yəni, belə deyək, ekskluziv bir şey deyildi. Çox da sadə deyildi, yəni mənim üçün normal bir şeydi. Sadəcə bircə qaşıqla vilkanın yerləri səhv düşmüşdü, sol tərəfə qoymuşdu, əslində o sağ tərəfdə qalmalı idi. Ondan əlavə də ki, stəkanlar ləkəli idi, su tökülən qab ləkəli idi.
Görək də, bəlkə bir götürürəsiniz, bir bakallara baxasınız. Bax, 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 mən elə əlimə almaqla nə qədər burada ləkə gördüm. Mən gözümə suyum, elə qabımda ləkələr dəydi, amma bakallara fikir verməmişim. Baxım, gətir, baxım, görüm nədir o ilə? Başlığında ləkələri çoxdur. Hə, mən də razıyam sənə, onu silmək mümkün olardı. Yəni, içmək məndə daha çox şirədən sonra suyu istəyirəm. Yəni, buna baxanda insan iştahı ölürür. İştahı öldü, elə mi? İstəmir. İri dənəli günə baxan tumları. Əlbəttə, söhbət patronla gedir. Artıq iri dənəli ağ günə baxan tumları da digər tumlardan fərqlənir. İri dənəli ağ günə baxan tumlarının daxilində dəniz duzlarını hiss etmək mümkündür. Patron! Bizim ev Meybel şəhərinə xoş gəlmişsiniz. Bax, burada nələr var? İndi eşidəcəksiniz. Almanya, İtalya, Malaziya və yerli istehsal olan bütün növ mebelləri faizsiz kredit və tək şəxsiyyət vəsiqəsi ilə əldə edə bilərsiniz. Beləliklə, evinizi bizim evlə bəzəyin. Verilişimizin ləzzətli sponsoru Super Fresh məhsullarıdır. Super Fresh-in mantısı analarımızın evdə bişirdiyi mantı kimi ləzzətlidir. Ev yeməyi dadında, kimin hazırladığı da aramızda. Hoş olsun. Boğazımızı iltihabdan qoruyur, bakteriyalardan təmizləyir və boğaz nahiyəmizdə olan bütün mənfi prosedurları aradan qaldırır. Söhbət 5 ulduzlu rabirdən gedir, hansı ki qarqara formasında və sprey formasında sizə təqdim olunur. Həmişə saxlanın. Mətbəxini yeniləmək istəyən xanımlara Karaca'dan mühtəşəm hədiyəli kampaniya. İndi siz mətbəxiniz üçün seçdiyiniz hər 400 manatlıq alış-verişə Karaca'dan mikser, blender və ya doğrayıcı, 800 manatlıq alış-verişə şirə çəkən, 1500 manatlıq alış-verişə mətbəx robotu qazanacaqsınız. Karaca, paylaşacağımız çox şey var. Hamınız hazırlaşıbsınız axı. Bəli, bəli, xoş gəlmisiniz. Gəlin əzizim, gəlin. Sən də xoş gördük qızım, keç. Mənim eşqin ən zərif bir çiçəkdir. Solmaz qardan, yağışdan, keçər qayadan, daşdan. İstəyirəm qızlarla sizi yaxından tanış edim. Deməli, bugün qonağı olduğumuz qızımızın adı Çınardır. Çınardır. Bu qızımız adı Mələkdir. Onun yanında Ponçik Bulku qızımızın adı Aygündür. Aygün. Mənim yanımda əyləşən qızımızın adı Güneydir. Yı. Güney. Hə, qəşəng adı var. Və Səidə. Belə. Hə, bir xoş gəldin de, biraz həyəcanlısan. Xoş gəlmişsiniz. Mən indi istəyirəm ki, qonaqlarıma qulluq eləyim. Hə. Qulluq eləyim. Ay, qulluq elə də 5 dəfə dedin. Hə, salat çəkim sizə yoxdur. Yox, birinci, qızlar, şorba yeyir İlmə xan, yoxsa salatın da adına bax. Ana yemək, sonra keçirik bacı yeməyinə. Mən öz fikrimi bildirim, həm çox xoşuma gəldi. Heç gözləməzdim, hələ deyirdim ki, düyüsü yox, vərməşiliyi yox, görəsən necə olacaq, mən bəyəndim, yaxşıdır. Belə, yüngül bir şeydir. Kimi gözləyirsən? Yedim. Heç yəni yedin, nə vaxt yedin? Nə oldu, bəyənmədin? Bəyəndim, amma biraz istiyordu kimi görsənir. Şorbanı birinci gətirdiyinə görə şorbanın qiymətin, daha doğrusu dadını demək istəyirəm. Xoşuma gəldi, hər şey bişmişdi, amma mənə acı gəldi. Yəqin ki, istiyordu çox idi. Şorba, mən heç bir misafir önünə, yəni qonaq qabağına şorba çıxarmazdım. Yəni, amma dadı yaxşı idi, xoşuma gəldi, mənim ağız dadıma görədi. Yəni, təkrar yərdim mi, yərdim. Ət yeməklərlə uzaq olduğuma görə, yəni, bilmirəm, sevmirəm. Sağ ol, qızım. Sağ ol, çox sağ ol. Mən xoşladım. Onda sən şorba qablarını da götür və keçək biz salata. Görək, bizim göbələ salatımız bizə nə deyir? Bizə deyir, ye ya yox. Müzik
maral demək istəyirdim sənə. Maral, maral, maral. Çınar, qızlar deyir ki, qışın ortasında nə yay şorbası. Niyə deyirlər ki, yay şorbası bişirdi bizə? Ona görə bişirdim ki, yayda, qışda immunitet həmişə zəifləyir. Dinmə, mənim immunitetim indi zəifləyəcək. Zəifləyir, ona görə də mən düşündüm ki, vitaminli bir tərəvəzdir. Bir sən amma düşünmədin ki, mətanət səhərə kimi 5 banka... Çorba bişirir. 5 banka zoğal kompotu içəcək bizim darvada. Niyə belə qırduz eləmişsən? Tuzludur. Tuzludur qızlar. Baxma, bu nə mənim fikrim deyil. Elmirə xanım da mənim üzümə baxdı, eləmi? Elmirə xanım deyəcək, nəyə tuzludur ki, tuzludur deyil. Elmirə xanım donub artıq. Salat da biraz acı idi, bir də duzluydu. Salatda da nəsə elə bir ki, bişməmiş toyuq əti idi, bilmirəm nə idisə, yəqin ki, ət olar. Mən də, yəni ki, bəyənmədim. Göbələkli salat, mən göbələk deyəndə ağlımda o nələr xəyal eləmişdim, xəyallarım suya düşdü. Yəni, mən salatda göbələk dadını qətiyyən hiss eləmədim. Yanmış soğan, qoz var idi, sadəcə qozun da dadı gəlmirdi, yəni ağzında iri-iri doğrandığına görə. Yanmış soğan, mayonez və duz. Qəşəyi salatdır, amma duzlu yox, elə dəhşətli tuzlu deyil. Dedim sizə. Sizə yəqin tuzlu yer içim. Ağzında xatda oluyor duzlar. Sənə də Güney, hə? Bir də soğanın elə bir biraz yandırmışsınız. Hazırlanması yaxşıdır, amma bu da nədənsə belə həm duzda, həm də acı gəlir. Deyir, bir istiyotdur. Bu insənin ağzın nəsə acı dadır. Həqiqətən acıdır. Ümumiyyətlə, heç sevmirəm istiyotlu yeməkləri, duzlu da çox sevmirəm. Nədənsə acı gəlir, amma bilmirəm. Çünki duzluya, duzsuza şey var. Salatın elə yeri var ki, duzlu. Bak. Elə yeri var ki, yox, yaxşı qarışmıyım. Yaxşı qarışdırmamısam. Düşünürəm ki, əsas deyil bu. Mən hələ əl qabiliyyətimi villada göstərəcəm. İnşallah görəcəklər ki, əl qabiliyyətim necədir. Ən əsasdakı, yəni o salatı mən birinci dəfə idi eləyirdim. Ola bilsin ki, normal baxıram onların fikrinə, yəni ciddi elə almıram fikirlərini. Amma yenə də mən bir söz demirəm. Ola bilsin, birinci dəfə idi o salatı düzəldirdim. Ona görə yəqin yaxşı çıxmayıb, bəlkə də onlar deyən düzdür. Yenə də hörmətlə yanaşıram hər birinin fikrinə. Bugünkü yeməklər xoşuna gəldi ya, yox? Sadəcə, hə, ya, yox? Yəni, zövq aldım, dad aldım, dad alabildim, doydu heç olmasa mədən. İkinci salat biraz xoşuma gəlmədi. Gəlmədi, amma şorba xoşuna gəlmədi. Amma şorba yaxşı idi. Sən, Aygün, heç biri. Mən salat. Nə? Şorbaya baxanda salat yaxşı idi. Şorbaya baxanda salat böyük etməli idi. Bəli. Çox sağ olun. Sən, Güney. Mən şorbanı bəyəndim, halbuki şorba sevməsəm də, şorbanı bəyəndim, salat yox. Bizim ağız dadımız birdir. Sən, qızım? Hər iki yeməkdən ilk dəfə dadlığıma görə, belə deyək də, ağız tamıma uyğun oldu. Yəni, bəyəndim, sadəcə salatda biraz duz çox uydu yəni. Onun duz olmasaydı, daha əl olardı. Onlar da ilk dəfə düzəldirəm, ola bilər də. Bəs mən soruşdum, dedim, sən bundan hazırlanmışsan, dedin, hə. Yox, mən hazırlamamışam ilk dəfə. Olsun, olsun. Özüm dedim ki, şubazat, hər bütün salatlardan bacarıram, amma istədim... Sınadın özünü, normal bir şeydir. Bəli, ona görə ola bilər ki... Normal bir şeydir. Birinci dəfədir də. Belə, gedin, səs verin. Görün qızımıza, baxın da, indi baxın, görün. Nəzərə alın, qarşılamağını, təqdimatını, süfrənin bəzəyini... Özünün əyləncəsini, hamısını sizi qani eləyirsə qiymətini yazın. Qani eləmirsə nə istəyirsiniz yazın. Birdən beşə qədər rəqəm. Bugünkü şorbaya görə, yəni bəyəndiyimə görə ona görə qiymət verəcəm. Mən ümumi xal verəcəm. Yəqin ki, xal verməyimdən inciməz. Bu ilk dəfədir də. Yəni, ilk dəfə qatıldığımıza görə xahiş edirəm ki, inciməsin və mən xalımı verim. Yəni, baxdım bütün qızlara ki, bunların heç biri mənim rəqibim ola bilməz. Özümdə qiymət verərəm Çınar xanıma. İndi bütün bunları mən dəyərləndirib öz xalımı Çınar xanıma verirəm.
Belə, sadə bir qonaqlıq idi. Ona görə də bax bu qiyməti mən Çınara. Bir şansınız var. Ya su içməlisiniz, ya kompot içməlisiniz. İkinci günün qonaqlığı Güneyin evində. Şəxsən mən özüm durub o masadan gedəcəm. Şah pulov hazırlayıb, rəqs elədi. Əmma tapan insanın əmması olmamalıdır. Ha. Qızların təəssüratları. Duzu yox idi, çox az idi duzu. Ağız dadıma uyğun deyildi. Çox təəssüf ki, hər şey yaxşı alındı. Sabah saat 13:45-də 5 gəlində. Baş sponsor Patron Tumları. Beləliklə, Güney, Səidə, Aygün, bizim mələk qızımız və hamımızın adını dedim də. Hə, Səidə, Güney, Aygün, mələk. Bugünkü qonaqlığın qiymətini artıq Çınara yazdılar. Qoca Çınar bilirdi, qoca Çınar bilirdi, qoca Çınar görürdü kim nə yazıbdı. Bax belə. Və salam, Elmira xanıma təqdim edirik. Sabahki qonaqlığı çox səbirsizliklə gözləyirəm. Görək bizim rəqqasə qızımız şapulov bişirib, onu necə təqdim edəcək, oynaya-oynaya gətirəcək, neyəcək, hə? Elmira xanım. Yaşayarıq, görərik. Durun qızlar. Yolçu yolda gərək. Durun, gedir. Neyse, bizim bugün qonaqlığını özün bəyəndin mi? Normal bəyəndim. Böyle sen təbiətcə belə sakitsən, yoxsa bugün özünü belə göstərsən? Yox, mən təbiətcə beləyəm. Belə, çox sağ ol, əzizim. Çınar, təşəkkür edirəm, çünki zəhmət çəkmirsən. Hər bir iş burada zəhmətdir. Amma yarışdır. Cehiz olunda, yarışda. Görəsən, nələr olacaq həftələr ərzində? Mütləq baxın. Salamat qalın.